Balakəndə böyük mağazalarda, avtobuslarda, həmçinin hərəkətin intensiv olduğu açıq ictimai məkanlarda reydlər keçirilib. Tibbi maska taxmayan, sosial məsafə gözləməyən şəxslərlə maarifləndirici söhbətlər aparılıb. Sahibkarlara və müştərilərə sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılıb. Reyd zamanı ölkə ərazisində elan edilən xüsusi karantin rejiminin qaydaları və tələbləri onların diqqətinə çatdırıldı. Onu da qeyd etmək istəyirəm ki, həyata keçirilən tədbirlərin əsas məqsədi vətəndaşların sağlamlıqlarının qorunması məqsədi daşıyır və bu istiqamətdə də tədbirlər gündəlik olaraq davam etdirilir. Tədbir zamanı şəffaf arakəsmələr quraşdırılmayan ictimai nəqliyyat vasitələri, maskadan istifadə etməyən sərnişin və sürücülər aşkar olunub. Xəbərdarlıqlara məhəl qoymayan və qaydaları pozmaqda davam edən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb edilib.